Ben gittim. Nadir. Ne var? Ben de para bilersen. Ben avtobus sürün ha. Yaxşı. Hazırlaş gidiyor yol üstü sana da atarım. Şeydim. Bayağı Zəfər gelmişti. Öyle planlaştırdığımız kimi de oyuna mülayim davrandım. Güya aramızda heç bir münasibet yoktu. Öyle de. Aramızda hiç ne yoktu ki? Yox, yani ki güya əlaqələrimiz kəsilib heç əlbir də deyilik. Bilirsən nə var? Bu məsələlər bitsin. Ondan sonra səninlə salam soğul. O da bir sənin üçün. Üz-üzə gəldik ona görə. Natif, şeydi, axı mənə Zəfər pul vermişdi. Onların hamısını qaytarmışam da onun özünə. İndi Zəfər mənə deyir ki, sən verdiyin pulların üstündə düzəldib bir adama vermişəm. Niyə? Nə bilim, dedi, keçmişin söhbətidir. Yaxşı, hər neyse. Hazırlaş, tez gedək. Yoxsa tıxaca düşəcək.